Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Silahlı hücuma məruz qalan Milli Məclisin deputatı Fazil Mustafa vəziyyəti ilə bağlı açıqlama verib. Biqaz xəbər verir ki, bu barədə millət vəkili özünün Facebook hesabında paylaşım edib. Deputat səhhətinin yaxşılaşdığını deyib. Əziz dostlar, səhhətimdə xeyli irəliləyiş var. İnşallah bir neçə günə xəstəxanadan çıxıb müalicəmi evdə aparacağım. Hələ ki, namaza və oruca fiziki imkanlarım yol vermir. İnşallah ümid edirəm ki, buna da uyğun şəraitdə bərpa edəcəyəm. Bugün bazar ertəsi köməkçilərimə tapşırıq verdim ki, hər həftə olduğu kimi Bakıxanov qəsəbəsindəki ofisimdə seçiciləri qəbul etsinlər və tədbir görmək üçün müraciətlərini mənə çatdırsınlar. Artıq gələn həftədən evdən seçicilərimlə onlayn qəbulunu da keçirməyi nəzərdə tuturam. Şəraitlə uyğunlaşmaq lazımdır. Solaxay olmağım bu məqamda işimə yaradı. Fürsət tapdıqca yeni kitab üzərində xeyli işlədim.